Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bəli, artıq bu bağlamamızda gəlib çıxıb. Adından gördüyünüz kimi, burada sıçan qovmaq üçün elektrik şəbəkəsinə qoşulan bir qurğu, 3 ədəd qurğu olmalıdır. Və həmin qurğuları sizə təqdim edirik. Bu biri, bu ikincisi və bu da üçüncüsü. Bu da malın kodu, hər halda bu satıcıya məxsus olan bir kodlaşmadır. Bunun bir ədədini açaq, baxaq görək. Doğrudan da qeyd elədikləri kimidir, ya yox. Evdə sıçan olduqda onu qarşısına almaq bəzən problemə çevrilir. Ona görə bu vasitə uğurlu sayıla bilər, əgər işləsə elektrik şəbəkəsinə qoşaraq yoxlayaq. Bu işığı yəqin ki, gecə istifadə eləməkdən ötəridir. Heç olmasa, sıçanı qovmasa da bir işə yarayar. Amma bu səs dalğası buraxır ki, bundan hətta insan da qorxar. Belə halda səs dalğası buraxır. Bu halda isə yox. Kolonkası olduğuna görə inandırıcıdır ki, doğrudan da sıçanları qova bilər. Bu səs yəqin ki, siz də eşitdiniz. Axşam yatarkən isə bunu yandırdıqda səs keçir zəif rejimə və insan eşitməsin ki, rahat yata bilsin. Bilmirəm, bəlkə bu işıq da həşəratları qovmağa, həmçinin ağcaqanadları üçün ola bilsin, əks təsir yaradır. Çünki bir dəfə bundan sifariş verdikdə ağcaqanad üçün idi, sadəcə olaraq bu şəkildə idi. Yəqin bu ağcaqanadları qovur, dəqiq deyə bilmərəm. Linkində ətraflı baxıb öyrənə bilərsiniz. Belə çox güman ki, effekt verəcəkdi. Salamat vəziyyətdə gəlib çıxıb. Gördüyünüz kimi bu cür qablaşdırıldığı halda yaxşı gəlib çıxıb. Bunlar heç də zədələnməyib və ona görə də mən bu bağlamanı bəyəndim. Əgər siz də videonu, bağlamanı, malı bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Sağ olun, Allah amanında.